Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Zilli Namazov dünyasını dəyişib. Bu barədə APA aktyor Kazım Abdullayev məlumat verib. O bildirib ki, əməkdar artist bugün akşam saatlarında xərçəng xəstəliyinin həyata gözlərini əbədi yumub. Qeyd edək ki, Zilli Namazov 1951-ci ildə anadan olub. 1974-cü ildə İncəsənət İnstitutunun kinoaktyor fakültəsində Adil İskəndərovun kursunu bitirib, 1976 ildən Azərbaycan filmdə aktyor rejissor kimi çalışıb. Allah rəhmət eləsin.